Sabirabadda pambıq tarlaları sofka hücumuna məruz qalıb. Uzun illərdir pambıqçılıq təcrübəsi olan fermerlər ilk dəfədir belə kütləvi hücumun olduğunu deyirlər. Ağacda olmalıdı məsələ belə deyil, 5 dənə, 10 dənə hələli və indiki vəziyyətdən söhbət edirəm qoza, hələ ki yoxdur. Tarlalarda pambıq kolları kifayət qədər boyatıb, çünki fermerlər lazım agrotexniki qaydalara əməl etməklə becərməklərini görüblər. Ziyanvericilərə qarşı mübarizə tədbirlərini isə hələ də davam etdirirlər. Səbəb tarlalarda sürətli şəkildə yayılan sofkalardır. Fermer Vasif Əskərov deyir ki, ziyanvericilərə qarşı istifadə etdikləri dərmanların təsirinin az olması çətinlik yaradır. Ondan yığmaq olar 40 sentiner, 45 sentiner, sofka dəyən sahədən yığarsan 20 sentiner, 15 sentiner. Heç elə sahə olar 5 sentiner yığarsan. Ki, bir 10 ildir, 15 ildir bu pambıqla məşğul olub. Mən bir işə görməmişim. Qabaqlar vururduq, dərmanı vururduq, 10 gün, 15 gün sahəyə heç gəlmirdi, sofka olmurdu. İndi bugün dərmanlayırsan, 3 gün keçib gəl görsən ki, sofkalar elə öz işini görür. İllərdir bu işlə məşğul olan Nəcəf Şıxaliyev bu il 40 hektara yaxın pambıq becərib. Amma deyir məhsuldarlıq olduqca aşağıdır, çünki onun da pambıq sahəsində eyni vəziyyət hökm sürür. Sofkanın özünü götürürsən, həmən o dərmanların içərisində atırsan da, tutalım ki, bir vedrədən götürüb onu atıramanın içərisində, elə deyil. Bir vedrənin içərisində ölməyən qurt, elə deyil, bir vedrə tökülür 800 litr, elə deyil. Onu nətər öldürə bilər. Fermerlər hazır ki, vəziyyətdən çıxış yolu tapmaq üçün tez-tez dərmanlama işləri görürlər. Amma bu, onların əlavə xərcə düşməsinə səbəb olur. Dərmanların keyfiyyəti çox zəifdir, çox. Yəni, paketin üstündə yazıb ki, bir hektara 700 qram və yaxud da 600 qram dərman vuracaqsan, əvvəllər birinci dəfə biz vurduq 600 qram, 700 qramla heç çıxı olmadı. Nə qurd ölmədi, əlavə pulumuz da getdi, pul cəhənnəm. Növbəti dəfə biz dərmanlayana qədər də sofka xeylaq var orqanlar tökdü. Ondan sonra biz deyək ki, dozasını onu qaldırdıq iki dəfəyə. İndi norması üstündədir ki, yazılıb 700 qram biz biletirlə, biletir 200 qramla vururuq. Mövcud vəziyyətlə bağlı Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin bitki mühafizəsi və fumigasiya mərkəzinə müraciət etdik. Deyildi ki, yaxın günlərdə əməkdaşları sahələrdə xüsusi yoxlamalar aparacaq və pambıq sofkalarına, eyni zamanda bitki xəstəliklərinə qarşı bir sıra tədbirlər görüləcək. Nərmin Mayıs qızı, Mirəl Əkbər Hüseynov, Səbinə Qurban, ARB Xəbər.